Klassik dizayn, müasir performans. Energy System Classic Speaker. Retro üslubda olan bu səs gücləndirici sintetik dəri və alüminium detallarla bəzədilib. Çəkisi 3,34 kiloqramdır. Qatlanan tutacağı sayəsində asanlıqla daşına bilir. Üzərində bu cür düymələr yerləşir. Sound Equalizer funksiyası sayəsində onu müxtəlif tezliklərə kökləmək mümkündür. 150 Watt gücü sayəsində ölçüsünə görə səsi olduqca yüksəkdir. 2 ədəd əsas və 1 ədəd 5 düyümlük woofer dinamiklərə sahibdir. Bu kombinasiya 45 Hz, 20 kHz tezlik diapazonunda zəngin və balanslı səslənmə təmin edir. Əlavə olaraq ekstra bas düyməsi ilə bas səviyyəsini artırıb azaltmaq mümkündür. 4500 mAh tutumlu lityum-ion batareyaya malikdir. Tam doldurma ilə 10 saata qədər fasiləsiz musiqi dinləyə bilərsən. Bluetooth 5.3 ilə 20 metrə qədər məsafədə sabit bağlantı təmin edir. 3.5 mm AUX girişi, USB və microSD kart dəstəyi ilə müxtəlif cihazlara da rahat bağlanır. MP3, WAV, FLAC və WMA formatlarını dəstəkləyir. Getdiyin hər yerə özünlə rahat daşıya biləcəyin bu portativ səs gücləndiricini elə indi Kontakt Azdan sifariş et. Çatdıraq.